Şuşada qurultayın gedişatını izleyen əməkdaşımız Günay Yılmarqızı ilə əlaqə saxlayacağıq. Günay, salam. Qurultayla bağlı ən son məlumatları təqdim et, səni dinləyirik. Salam Günay, təşəkkürlər. Bugün biz daha bir tarixi görüşə şahidlik edirik. Qarabağdakı tarixi zəfərimizin simvolu olan mədəniyyət paytaxtımız Şuşadayıq. Burada daha bir tarixi görüşə ev sahibliyi edir bizim qədim şəhərimiz. Dünya Azərbaycanlılarının 5-ci qurultayı keçirilir. Bu zəfər qurultayıdır. Çünki xaricdə yaşayan soydaşlarımız Qarabağdakı tarixi qələbədən sonra ilk dəfədir Şuşaya gəlir. Son illər ictimaiyyətin Azərbaycan həqiqətləri ilə bağlı məlumatlandırılmasında xüsusi rol oynadı diasporumuz və tarixi torpaqlarımız azad olunandan sonra ilk dəfə burada görüşür, bir araya gəlir. İlk böyük görüşdür bu bizim soydaşlarımız və qədim şəhər bugün 65 ölkədən təxminən 400-ə yaxın soydaşımızı qonaq edir. Bu qurultay tarixi əhəmiyyət daşıyır, çünki Qarabağdakı qələbə ilə Azərbaycan həm ölkədə, həm də regionda yeni tarixi mərhələnin başlanğıcını qoydu və bu tarixi mərhələdə əlbəttə ki, diasporamızın, soydaşlarımızın da üzərinə bir məsuliyyət düşür. Onların da artıq yeni yol xəritəsi müəyyənləşməli idi ki, bugün bu Şuşada baş verir. Bu məqamlar post-müharibə dövründə Azərbaycan diasporunun qarşısında duran vəzifələr, diasporumuzun bundan sonraki fəaliyyətinin yol xəritəsi müəyyən edilir burada və Qarabağın bərpası və yenidən qurulmasında Azərbaycan diaspora hansı töhfələr verə bilər? Bax, bu məsələlər bugün diqqət mərkəzindədir. Bilirsiniz ki, qurultayın rəsmi açılış mərasimində Ali Baş Komandan Prezident İlham Əliyev iştirak etdi və onun çox maraqlı çıxışı oldu diaspora nümayəndələri qarşısında hansı vəzifələr dayanıb onunla bağlı çıxışlar oldu. Mən istəyirəm ki, bu barədə elə bizim diaspora fəalımız Ramil Əliyev Azərbaycanın, Rusiya-Azərbaycanlarının regionlararası asosiasiyasının koordinatoru. Ramil müəllim, xoş gəlmişsiniz. Sizi tarixi vətəndə xoş gördük. Təşəkkür edirəm. Fürsətdən istifadə edib bütün dünya Azərbaycanların bu gözəl, möhtəşəm bayram münasibəti ilə təbrik edirəm. Çünki 30 ildir biz bunu gözləyirdik və Azərbaycan diasporası dünyada olan, Azərbaycan diasporası əlindən gələni əsirgəmirdi ki, dünyaya Qarabağla bağlı, Şuşa ilə bağlı həqiqətləri çatdırsın. Rəhməm, üzr istəyirəm, sizin bugünkü görüşlə bağlı, Cənab Prezidentin çıxışı ilə bağlı təəssüratlarınız çox maraqlıdır. Bundan sonra Azərbaycan diasporunun qarşısında hansı prioritetlər dayanır? Bəli, Ali Baş Komandanın çıxışında Cənab Prezidentimiz yeni vəzifələr, yeni məqsədlər diaspora liderlərinə və diaspora təşkilatlarının qarşısında qoydu ki, sistemli şəkildə artıq fərakəndə yox, çünki buna qədər, çünki biz artıq uca qalib bir dövlətiyik, buna qədər fərakəndə şəkilində dövlətlər arasında biz həqiqəti çatdırırdıq. Bu isə elə bir məqam gəlib çatıb ki, biz artıq zəfər çalmış bir dövlətiyik, qalib olan bir xalqıq və koordinasiyalı sistemli şəkildə biz indi fəaliyyət göstərməliyik və buradakı bugün günkü gündə olan hadisələri çatdırmalıyıq bütün dünya ictimaiyyətinə, belə deyək, həmçinin də Rusiya ictimaiyyətinə. Bəs bilirsiniz ki, Qarabağ yenidən dirçəlir, yenidən qurulur, tikilir. Bu işdə bizim xaricdə yaşayan soydaşlarımız hansı töhfəni verə bilər Qarabağın bərpasında? Məsələn, elə siz, sizin Rusiyadakı həmkarlarınız. Bununla bağlı dünən biz Xarı Bülbül otelinin qarşısında yığışmışdıq. Bununla bağlı fikir mübadiləsi apardıq. Çünki bilirsiniz ki, diaspor təşkilatlarının bir çox qismini təşkil edən biznesmenlərdir. Və bunlar da burada aktiv iştirak edib investisiyaların cəlb olunmasında, mən Rusiyadan deyə bilərəm, çünki biz Rusiya Federasiyasını təmsil edirik, aktiv iştirak eləməyə hazırdılar və gələcəkdə tenderlərdə, proyektlərdə, projelərdə belə deyə iştirak eləməyə həvəslə iştirak edəcəklər. Düşünürəm, çünki şərait yaradılsa məmnuniyyətlə, bunu deyə bilərəm. Çox sağ olun. Bizim soydaşlarımız üçün hər zaman gözəl şərait var ölkəmizdə. Günay, qurultay davam edir. İndi qısa bir fasilədir. Fasilədən sonra öz işini davam etdirəcək, sabah da davam edəcək və biz bugün gün ərzində qurultayın gedişatı barədə ən son məlumatları ATV Xəbərin efirlərində çatdırmağa çalışacağıq.
Teşekkür ederim Günay. Hürmetli tamaşaçılar, bir daha hatırladık ki, Şuşada Dünya Azərbaycanların 5. qurultayında yaxından izleyen əməkdaşımız Günay Yılmarqızı bizimle canlı bağlantıdaydı. Onun da qeyd etdiyi kimi, qurultayla bağlı en son məlumatları ATV Xəbərin növbəti buraxılışlarında da izleyebilirsiniz.